Bismillahirrahmanirrahim ve bihi nestaîn innehu hayrun nasirin ve muîn. Ve min verâihim berzahun ilâ yevmi yub'asûn. Salam aziz tamaşaçılar, sizleri ölümden sonra hayat verilişinde hoş gördük. Bildiğiniz gibi bizim bu verilişimiz silsileli bir verilişti ve berzah barasında ayet ve hadislerde gelen məlumatları siz değerli izleyicilerin nazarına çatdırırıq. Bizim verilişimiz artık qəbr əzabı mövzusundadır ve bu mövzu da keçen verilişimizde buna işare elədik ki, çok ağır ve mühüm meselelerden biridir. Təqribən qəbr əzabına əksər insanlar düçar olacaq. Elbette burada işare de etdik ki, hər bir insanın öz əməlinin sayəsindədir bu məsələ. Bəzi insanlarda uzun müddətli olar, bəzi insanlarda tez olar, bəzi insanlarda ağır və şiddətli olar qəbr əzabı, bəzi insanlarda isə az və ağrısız tez keçər. Odur ki, hər bir insanın öz əməlinə bağlı olan bir məsələdir. Çox istisna, çox az adamlar var ki, qəbr əzabı olmadan birbaşa cənnətə gedərlər bərzaxda. Bugünkü mövzumuz da qəbr əzabından amanda qalmağın yollarıdır. Yəni, hansı əməllər səbəb olar ki, biz qəbr əzabına düçar olmayaq. Çünki bu məsələ çox ağrılı və acılı bir məsələdir. Çox çətin və şiddətli bir məsələdir. Ona görə hansı əməllər səbəb olur ki, biz qəbr əzabına düçar olmayaq və amanda qalaq. Bu barədə bizim hədislərimiz var ki, məsumlar tərəfindən bizə göstərilib ki, bu əməlləri etsəniz, qəbr əzabına düçar olmazsanız. Birinci əməl Qur'an-ı Kerimi oxumaqdır. Məxsusən Qur'an-ı Kerimin bəzi surələrin oxumaqdır. O cümlədən birinci Nisa surəsidir, Mülk surəsidir, Zuhruf surəsidir və Yasin surəsi. Bunların müxtəlif, əlbəttə, vaxtları var. Bəziləri axşamlar yatmazdan öncədir, bəziləri müxtəlif günlərdədir. Bu barədə bəzi kitablara müraciət edib oxuya bilərsiniz. Ümumiyyətlə, Qur'an-ı Kerimi oxumağın çox savabı var. Həm bu dünyada bərəkəti var. İnsanın ruhunun təkamülünde çok müsbət təsiri var. O cümlədən də bəzi surələr insanı qəbr əzabı olmamasına təsiri olar. Ona görə bizlər bu dünyada müsəlman olduğumuz üçün həm Qur'an-ı Kerimi öyrənək və oxuyaq və ona əməl edək. İkinci məsələ isə o həmən əməldir ki, insan əgər bu işləri görsə, ona qəbr əzabı düçar olmaz. Bəzi dualar da var ki, onları da hər bir şəxs yerinə yetirsə, o insana qəbr əzabı olmaz. Digər bir məsələ isə, digər bir əməl isə xüsusi gündə dünyadan köçməkdir. Əgər bəzi möminlər, biz hədislərə baxanda görürük ki, bəzi möminlər əgər cümə axşamı və yaxud cümə günü və yaxud cümə axşamının günortası namazın vaxtından ta cümə günü günorta namazına qədər əgər bir mömin dünyasını dəyişərsə, hədislərdə var ki, o insan qəbr əzabına düçar olmaz. Belə bir hədis var, buyurur ki, Mən matə ma bəynə zəvali şəmsi yəvməl xəmiz ilə zəvali şəmsi min yəvməl cüm'əti minəl müminin. Hədisdə var buyururlar ki, əgər bir mümin dördüncü gün günorta namazından sonra ta cümə günü
günorta namazına qədər. Və yaxud bəzi hədislərdə buyururlar ki, cümə axşamı və yaxud cümə günü bir mömin dünyasını dəyişərsə, o insan qəbr əzabından amanda qalar. Əlbəttə, burada bir məsələ var ki, düzdür, ürf arasında belə bir şayələr də var ki, buyururlar ki, hər kəs cümə axşamı dünyasını dəyişsə, qəbr əzabına düçar olmaz. Bu, düzgün məlumat deyil. Bu, hədisdə əslində buyurur mömin. Burada bir kəlməyə görə biz diqqət eləyək. Buyurur, əgər bir mömin, imanlı şəxs bu gündə dünyasını dəyişərsə, cümə axşamı və yaxud cümə günü həmən şəxs qəbr əzabından amanda qalar. Digər bir əməl isə səbəb olar insan dünyasını dəyişəndən sonra onu qəbr əzabına düçar olmasın, sədəqə verməkdir. Hər kəs yaxınları dünyasını dəyişərsə, buyururlar ki, həmən axşam dünyasını dəyişən tərəfindən sədəqə verilsin. O şəxs tərəfindən sədəqə verilsin ki, o təsir edər ki, həmən şəxs qəbr əzabına düçar olmasın. Yaxşı olar ki, bir şəxsin dünya, yaxınları dünyasını dəyişirsə, bir fəqir varsa yaxınlarında, kəndlərində, şəhərlərində, o həmən gecə, o həmən şəxsə, həmən fəqirə sədəqə verilsin və o yaxınları qəbr əzabına düçar olmasın. Digər bir məsələ isə, digər bir əməl isə, səbəb olar insan dünyasını dəyişəndən sonra qəbr əzabına düçar olmaz, Rəcəb ayında müxtəlif günlərdə oruç tutmağa səbəb olar. Ümumiyyətlə, düzdür, Ramazan ayında bizlər oruç tuturuq vacib olduğu üçün, amma Ramazan ayından öncə həm Rəcəb ayı var, həm Şaban ayı var, sonra isə Ramazan ayıdır. Ümumiyyətlə, əxlaq alimləri bu barədə buyururlar ki, əgər bir şəxs istəyirsə, Ramazan ayında kamil formada oruç tutsun, ona düzgün qaydada əməl etsin, Rəcəb və Şaban ayının orucluğundan müstəhəb də olsa istifadə eləsin, əgər qəza orucu varsa qəza oruclarını tutsun ki, əslində Rəcəb və Şaban ayın əxlaq alimləri Ramazan ayına müqəddimə olaraq qələmə verirlər. Yəni, hər kəs Rəcəb və Şaban ayında bəzi müstəhəb əməllərə orucu tutmağına səbəb olarsa, Ramazan ayında da düzgün, kamil formada tutarlar. Və bundan əlavə, Rəcəb ayında oruç tutmaq səbəb olur ki, insan qəbr əzabından amanda qalsın. Digər bir məsələ isə həcc əməlləridir. Həcc əməli səbəb olar ki, insan dünyasını dəyişəndən sonra qəbr əzabına düçar olmasın. Ümumiyyətlə, Qurani kərimdə Allah Taala ilahi şuar adlandırır həcc əlamətin. Həcc edənlərə. Yəni, müsəlmanların birliyi, müsəlmanların qüdrəti. Bu əməl çox fəzilətli əməldir. Bir nəfər İmam Sadiq əleyhissalamdan soruşdu, buyurdu ki, bir nəfər 4 dəfə həccə gedib. Bunun savabı necədir? İmam buyurdu ki, bunun savabları çoxdur. Sadəcə, ən mühüm savablardan biri odur ki, İnsan dünyasını dəyişəndən sonra qəbr əzabına düçar olmaz. Digər bir əməl isə günahdan uzaq olmaqdır. Hər kəs günahdan uzaq olarsa, o qəbr əzabına düçar olmaz. Digər bir əməl isə qəbr əzabın bizdən götürər Əhl-i Beyt əleyhimussəlamı sevməkdir. Əhl-i Beyti sevmək həm Qurani kərimin ayəsidir, Qul la əsəlukum aləyhi əcrən illəl məvəddətə fil qurba. Peyğəmbər salavatullaha Allah buyurur 23 illik zəhməti müqabilində heç nə istəmirəm onlara de. Amma bir dənə əhl-i beytmə məhəbbət. Yəni bu qədər Peyğəmbərə əzab əziyyət dini yolunda din inkişaf eləsin deyə o qədər zəhmətlər çəkib, amma bunun müqabilində Peyğəmbər salavatullaha Allah deyir ki, heç nə istəmirəm. Denən heç nə istəmirəm, yalnız Əhl-i Beytmə məhəbbət. Əhl-i Beytə məhəbbət etmək, həm onun ardınca gedmək, həm insan dünyasını dəyişən anda, can verən anda,
onun canı rahat alınar və həm də ki, əgər əhl-i beyti həqiqi formada sevərsə, qəbr əzabından amanda qalar. Əlbəttə, bəzi məkanlar da var ki, buyururlar ki, Nəcəf Əşrəfdə dəfn olunması da səbəb olar ki, bəzi məntəqələrdə qəbr əzabına düçar olmaz. Və bundan əlavə isə şəhidlərdir ki, Allah yolunda kim şəhid olarsa, hədislərdə var ki, həmən şəxs qəbr əzabına düçar olmaz. Bəli, Qurani Kərimdə də bu barədə bir neçə ayələrimiz var ki, şəhidlərin hansı məqamda olması, Allah Taala onlara necə məqam verməsi, bundan da əlavə şəhidlərin qəbr əzabına düçar olmamasına səbəb olar. Yəni, şəhidlik zirvəsi çox uca məqamlı bir məsələdir və ən əsası isə həmən şəxs dünyasını dəyişəndə həmən şəxsə qəbr əzabı düçar olmaz. Digər bir əməl isə qəbr əzabını bizdən götürək çoxlu Peyğəmbər salavatullaha salavat yollamaqdır. Əxlaq alimləri bu barədə çox tövsiyələr edir və buyururlar ki, hər gün çoxlu salavat çəkmək insanı paklayar və əməllərin qəbul olmasına səbəb olar. Bundan da əlavə çoxlu Peyğəmbər və Ali Peyğəmbərə salavat çəkmək qəbr əzabını insanla götürər. Və digər bir əməl İmam Hüseyn əleyhissalamın ziyarətinə getməkdir. Əgər bir şəxs İmam Hüseyn əleyhissalamın ziyarətini edərsə, məxsusən Ərbəin ziyarəti çox təkid olunub və bu barədə çoxlu savablar yazılır. Hətta buyururlar ki, 70 həc savabından da üstündür İmam Hüseynin ziyarəti. Bunun da bir səmərəsi insan qəbr əzabına düçar olmaz. Digər bir məsələ isə qəbr insan dünyasını dəyişəndən sonra həmən yaxınları o şəxsin qəbrinin üstünə su səpərlər. Hədislərdə var ki, bir nəfər əgər dünyasını dəyişərsə, o insanın qəbrinin üstünə su səpin. Və adətən belə bir adət var, bu da bizim dinimizdə bəzən müstəhəb əməl olaraq təkid olunur ki, bir insanı dəfn eləyəndən sonra o insanın qəbrinin üstünə su səpilsin və əlləri qoyarlar o qəbrin üstünə 7 dəfə Qədr surəsi oxunar. Bu çox təkid olunub və buyururlar ki, imam buyurur ki, əgər bir şəxs dünyasını dəyişəndən sonra digər şəxslər onun qəbrinin üstünə su səpərsə, o su quruyana qədər həmən şəxsin qəbrinə əzab daxil olmaz. Sonuncu məsələ isə, qədimdə belə bir adət var idi, bir insan dünyasını dəyişəndə həmən şəxsin kənarında qurumamış yaş formada ağac bastırardılar, ağac qoyardılar meyyidlə bərabər. Bunun da səbəbi budur ki, hədislərdə var imam buyurur ki, əgər bir şəxsin kənarında bir neçə ağaclar var ki, onlar dəfn olunsa, o ağac quruyana qədər, əlbəttə xüsusi ağaclardır, o insana qəbr əzabı daxil olmaz. Bəli, dəyərli izləyicilərimiz, Allahdan istəyimiz budur ki, Allah da Allah bizləri öz istədiyi kimi bu dünyada bizi yaşatsın və biz həmişə Allaha gözəl bəndə olaq. Və dünyamızı dəyişdikdən sonra isə Allah Taala qəbr əzabına bizi düçar eləməsin. Bununla da verilişimiz bu gün də sona çatdı. Sağ olun, salamat qalın. Vəssalamu aleykum və rəhmətullahi və bərakatuhu.